Xaric, gəl başlayaq da. Ay müəllim, hamı sənə xaric deyib, bütün muskatlar sənə xaric deyib. Mən mən xariciyəm ona görə. Hacı nə? Dur gəlsin. Ay mən indi baxım yarısı. Çıqqata çıqqata dala di dil la la di la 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 di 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 la la Darabadarabadam, bam bam. Lanet sənə çox şey. Yollar məni. O canə gəlirdi dilimin ucuna. Bana səncə məclisdə axır yandıracağam. Ay, eləmə, qurban ol sənə. Getdi yox. Sən qəlbindən orada götür. Bara diridi. Sən qəlbimdən xəbərsiz. Sən bir şərkədəsin. Görəndə yer bu göy şey. Hamsa dağda dərin la. Görəndə yer bu göy şey. Hamsa dağda dərin. Şata cavab eşidin də amma ya. Ay müəllim, ayıbdır qurban ol sənə. Bir afır ola. Mənim bu da getmir eləsə.